Rusiyanın Penza vilayətində Çemadanovka kənd sakinləri ilə qaraçılar arasında kütləvi dava olub. İnsident nəticəsində 5 nəfər yaralanıb, 1 nəfər ölüb. Kənd sakinləri M5 Ural Federal avtomobil yolunu bağlayıblar. Münaqişəyə qaraçıların kənddə yaşayan qızlara sataşması səbəb olub. Başqa bir ehtimala görə qaraçılardan biri kənddə yaşayan yetkini yaşına çatmamış qızı zorlamaq istəyib. Kütləvi dava da bu səbəbdən baş verib.